Bu rekordu tibb tarixində hələ keçən olmayıb. Rəsmən Perulu olan bu xanım dünyada ən gənc ana hesab edilir. O 5 yaşında ana olub. Söhbət 5 yaşı Nina Mədinədən gedir. Nina Mədinə 1933-cü ildə Perudan anadan olmuşdur. Bu inanılmaz hadisə 1939-cu ildə Pisco xəstəxanasında baş verib. Ana böyük qarınla Nina'nı xəstəxanaya gətirərkən həkim onun hamiləliyinin artıq 8-ci ay olduğunu bildirib. Bir ay sonra 14 may 1939-cu ildə Nina'nın oğlu dünyaya gəlib. Uşağın çəkisi 2.7 kg idi, adı Xerardo qoyuldu. O, Lina'nın bacısı olduğu sanırdı. Həqiqətləri yalnız 10 ildən sonra öyrəndi. Xerardo sağlam həyat sürsə də 40 yaşında beyin xəstəliyinə vəfat edir. Lina Mədinə uşağın atasının kim olduğundan heç vaxt danışmırdı. Lina'nın atası zorlamada şübhəli bilinə məxsus idi, amma sonra sübutların yoxluğuna görə azad edildi. Mədinə Raul Carardo'ya ərə gedir, hansından ki 1972-ci ildə ikinci oğlu olur. Onlar kiçik Chicago kimi tanın Limanın kəsif rayonunda yaşayırlar. Bu qeyri-adi hadisəni tibb tarixində sənədlərlə əsaslandıran iki şəkil mövcuddur. Çox pis keyfiyyəti olan bu şəkildən biri 1939-cu il aprel ayında çəkilmişdir. Nə vaxt ki, Mədənənin hamiləliyinin 7-ci ayı idi. Digər şəkil isə Limada Xerardo 11 aylıq olarkən çəkilib.